İsmailıda ağac əkmə kampaniyası keçirilib. Ağac əkinə aid İctimai Birliyinin həyata keçirdiyi Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində rayon icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə baş tutub. Marafonun əsas məqsədi yaşıllıq sahələrinin azalmasının yarada biləcəyi təhlükələrin qarşısını almaq və ağac əkilməsini təşviq edərək ətraf mühiti mühafizəsinə töhfə verməkdən ibarətdir. Yerli təşkilatların nümayəndələri və gənclər təşəbbüsə qoşularaq aksiyada həvəslə iştirak ediblər. Ərazidə təmiz ekoloji mühitin yaradılması və yeni yaşıllıqların salınması üçün xüsusi təyin olunan 5 hektar sahədə 3000 ədəd fındıq kolları əkilib. Ümumilikdə isə Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində 20000-ə yaxın yeni ting əkilib. Xüsusi səliqə ilə əkilən tinglərin dibləri bərkidilib və suvarılıb. Cavan tinglərin qorunması üçün sahənin sərhədlərinə çəpər çəkilib. Malqaranın əraziyə girişi məhdudlaşdırılıb. Sutqalıq növbətçilik təşkil olunub. Yaşıllıqların sayının artırılması istiqamətində keçirilən aksiya gələcəkdə də davam etdiriləcək.